Cavanlığımı, gəncliyimi, cavan vaxtlarımı xatırladır. Haradasa olardı, əsgərlikdən təzə gəlmişdim, 21-22 yaşında. Yataqxanada saç salıram, pəncərə də açıqdır. Bir də gördüm, qapı döyüldü. İki nəfər, kişi dayanıbdı qapının ağzında, qara bığ, qara saç, qara tel, belə döydü onda zirədim. Hə, bəs, buyurun, keçin, çərdin, saç salan sənsən, dedim, hə, mənəm. Tanış olduq. Nəysə, orada bu şeiri orada Zirəddin yazdı, bana verdi və doğrudan da Zirəddin Qafarlının şeiri. Zirəddin ədəbiyyat müəllimidir, Azərbaycan dili müəllimidir. Zirəddin Qafarlı öz eşqinin, öz ilhamının, öz təbinin şairidir. Məni bu binədən ötürsən gəlib haqlıyam o köçü ay çolan əmi. Nə kərəm döyləm, nə də ki qərbə yar deyib ağlıyam ay çolan əmi. Dedim elə getmişəm bu yurdun abala, amma bala meyhadından çıxıb və gəlmişəm bir dərdinə. O adından sıx Bəşəsiz sifətim yadından sıxıb Bəşəsiz sifətim yadından sıxıb Mən bahtı bağlayam adından çıxıb gəlmişəm min dərdin odundan çıxıb məşəsiz sifətim yadından çıxıb mən baxdı bağlayam ay çolan əmi. Belə oğul anışırıram ancaq yaxın dəqiq tanıya bilmirəm de görəm kimsən, kimlərdənsən, kimin oğulsan. Dedim elə nə söz demək istədim a dərdin eləmək dilimdə qaldı aya çölə yapar erdim əlimdə qaldı ay əlimdə qaldı ay əlimdə qaldı elə dünyanın hər yükünü eləmək çiğnimdə qaldı Güzüm yoxsa ahlayam Ay çoban əmi Ay çoban əmi Ay çoban əmi Söz demək istədim dilimdə qaldı Çölə yapar erdim əlimdə qaldı Dünyanın hər yükü çiğnimdə qaldı Güzüm yoxsa ahlayam Ay çoban əmi
bu sınıq qəlbə dəymədi. Əyilmiş qəddimi bir də əymədim. Ey köçü harda qaldı Çoban Əhmədin? Mən onun oğluyam, ay Çoban Əmi. Ay Ziyaddin, Allah qəni qəni rəhmət eləsin atana, Əhməd əmizə. Sənə can sağlı, sənin kimi oğul bəxş eləyib Azərbaycana. Canın sağ olsun.